minlərin son nəfəsiyəm. Bu gün torpaq altında yatan həmin şəhidin səsiyəm. Unutmayın bizi bir an. Keçsə də çox uzun zaman düşmənə dilədən aman o ordunun məhkəsiyəm. Bu gün torpaq altında yatan həmin şəhidin səsiyəm. Məni bilənlərdən soruş. Məni bilənlərdən soruş, cəsarətli, o mərd duruş, kimsə tez unudulmuş o hər bir xatirəsiyəm. Bu gün torpaqda yatan həmin şəhidin səsiyəm. Mən yetim qalan uşağın, mən yetim qalan uşağın, mən odu sönmüş ocağın, mən namusum Qarabağın, şah babamın nəvəsiyəm. Bu gün torpaqda yatan həmin şəhidin səsiyəm. Sağ olun, sağ olun, sağ olun.